Daxili İşlər Nazirliyinin əməkdaşları narkotik vasitələrin ölkə ərazisində qanunsuz dövriyyəsinin qarşısının alınması istiqamətində mübarizə tədbirlərini davam etdirir. Belə ki, Nazirliyin Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən həyata keçirilən tədbir nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən vətəndaş Samin Əliyev Abşeron rayon ərazisində saxlanılıb. Onun üzərinə baxış zamanı 46 qram heroin, 27 qram psixotrop maddə olan metamfetamin aşkar olunaraq götürülüb. Əməliyyat tədbirlərinin davamı olaraq Zamin Əliyevin yaşadığı evdən əlavə 8 kilogram heroin, 2 kilogram 440 gram metamfetamin, 2 kilogram 200 gram marihuana, 2 kilogram 603 gram tiryək və 2300 ədəd psixotrop tərkibli metadon həbi aşkar olunaraq götürülüb. Saxlanılan şəxs izahatında külli miqdarda narkotik vasitəni xarici ölkələrdən birinin vətəndaşından satmaq məqsədi ilə əldə etdiyini bildirib. Baş idarə əməkdaşları tərəfindən həyata keçirilən daha bir əməliyyat zamanı isə əvvəllər məhkum olmuş Orxan Mürsəlov saxlanılıb. Onun üzərinə baxış zamanı 10 gram, Xəzər rayonunda yaşadığı mənzilə isə əlavə 2 kilogram 160 gram heroin, 215 gram marihuana, 61 gram tiryək, 358 gram metamfetamin, 120 ədəd metadon M40 həbi və 2 ədəd elektron tərəzi aşkar edilib. Narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı keçirilən daha bir əməliyyat tədbiri nəticəsində vətəndaş Nuranə Babayeva saxlanılaraq baş idarəyə gətirilib. Onun üzərinə baxış zamanı 5 gram, Sabunçu rayonunda yaşadığı evindən isə külli miqdarda 3 kilogram 470 gram heroin, 500 ədəd metadon həbi və narkotik vasitələrin satışı zamanı istifadə etdiyi elektron tərəzi aşkar edilib. Baş idarənin əməkdaşlarının həyata keçirdikləri daha bir əməliyyat zamanı isə vətəndaş Gülnara İsmayılova narkotik maddələrin satışında şübhəli bilindiyi üçün saxlanılıb. Onun üzərindən 107 gram, Nərmanov rayonunda yaşadığı mənzildən isə 470 gram heroin, 1 ədəd elektron tərəzi və narkotik vasitələrin satışından əldə olunan 2000 manat pul aşkar edilib. Baş idarənin əməkdaşlarının həyata keçirdikləri sonuncu əməliyyat zamanı isə əvvəllər məhkum olmuş Vüsal Tağıyev saxlanılıb. Onun üzərindən və Sabunçu rayonunda yaşadığı evdən ümumilikdə 40 gram heroin və metamfetamin, eləcə də narkotik vasitələrin satışında istifadə etdiyi 1 ədəd elektron tərəzi, həmçinin 1 ədəd Makarov markalı tapanca aşkar edilib. Beləliklə, baş idarə əməkdaşları tərəfindən keçirilən əməliyyatlar nəticəsində qanunsuz yollarla ölkə ərazisinə gətirilən, yüksək təsir edici xassəyə malik ümumi çəkisi 23 kilograma yaxın narkotik vasitə və psixotrop maddə, eləcə də 2920 ədəd metadon həbinin yayılmasının qarşısı alınıb. Qeyd edilən faktlarla bağlı saxlanılan şəxslər barəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, onlar tutularaq istintaqa cəlb olunublar. Cinayət işləri üzrə zəruri istintaq tədbirləri davam etdirilir.